sekulyar düşüncəli insanlar, liberal düşüncəli insanlar deyəcəklər ki, bu nə məzhəbdir? Bu məzhəb keçmişlə ancaq dolanandılar. Elə ancaq ağlayırlar. Bir dəfə anamız Zəhranı öldürdü deyib ağlayırlar, bir dəfə atamız Əlini öldürdü ağlayırlar, bir dəfə İmam Hüseyni öldürdü deyə ağlayırlar. Ancaq elə qayıtsınlar keçmişə. Bu məzhəb ancaq bax belə. Elə nəzərə gəlir ki, hətta şiə var ha. Şiənin özü də bu məsələləri bilməlidir. Ola bilsin ki, şiədir. Şiə bu da o deməkdir, yəni da səqifə məsələsində Əli əleyhissalamı qəbul edir də o dövrdə. Da mən qəbul eləmişəm. Yox. Yenə də o hadisələri bilməlisən. Yenə də o gedişata baxmalısan. Yenə də o gedişatda sənin üçün həm nəzəri, həm də ruhuva xeyirli məsələlər var. Zatən Qurandakı qissələrin danışmaqda da Allahın məqsədi bu idi. Allah niyə Quranda Musa qövmündən danışır? Musa qövmünün etdiyi işlərin hamısını detallı şəkildə deyir. Onların Həzrəti Musadan nə qədər xahişləri var, o xahişlərin hamısını gündəmə gətirir. Niyə? Demək istəyir ki, baxın, bu qövmün danışığı belə idi. Niyə Lutun qövmünü gündəmə gətirir? Niyə Hudun qövmünü, Səmudun qövmünü gündəmə gətirir? Niyə İbrahim dönəmindəki məsələləri gündəmə gətirir? Həm peyğəmbərlərin uduzduğu yerləri gündəmə gətirir, həm peyğəmbərlərin qalib olduğu məsələlər gündəmə. Niyə? Çünki müxatəb insandır və bu din insanşünaslıq dinidir. Ona görə də insan insanşünas olmalıdır, dinşünas olmalıdır ki, yaxşı dindarlıq etsin, yaxşı bəndəlik eləsin, bu həyatı düzgün həyata keçirsin. Ona görə insan ora qayıdır. Əlbəttə ora qayıdıb insan təfəkkürünü düzəldir ki, gələcəyə yaxşı baxsın. Ümumiyyətlə, gələcəyə yaxşı baxmaq üçün getmək lazımdır. Zatən Peyğəmbərin səhabələri, Peyğəmbər nəql elədiyi, Quran nəql elədiyi qissələrə baxsaydılar, həmən dönəmdə o problemləri yaratmazdılar. Habillə Qabilin, Yusifin qardaşlarının, Musanın qövmünün, İsa'nın qövmünün, nə bilim, Ad, Səmud qövmünün elədiklərindən ibrət götürsəydilər, görürsünüz, Allah keçmişi aparır. Onlardan ibrət götürsəydilər, gələcəklərini yaxşı eləyəcəkdilər. Ona görə də şiə keçmişə qayıdıb, keçmişlə yaşamır. Keçmişə qayıdır ki, gələcəyini daha yaxşı yaşasın. Bunlar çox mühüm sözlərdir. Vallahi şiə geri təfəkkürlü deyil, Allaha and olsun. Şiə gələcəyi daha yaşasın deyə, dindən xəbəri olsun, dinin ruhiyyəsini anlasın deyə belə edir. Şiə gedib həmən dönəmi araşdıranda, şiə gedib həmən dönəmi belə deyək, məsələlərinin içinə daxil olanda onun ruhiyyəsi düzəlir. Əli əleyhissalamın, səhabələrin, haqq səhabələrin davranışlarını görür, batillərin batilliyini görür. Onun həm zehni düzəlir, əqli düzəlir, informasiyaları normal olur. Eyni zamanda ruhiyyəsi həqiqi dinin ruhiyyəsinə uyğun olur ki, öz dönəmində, yaşadığı hər dönəmdə o ruhiyyəyə uyğun olaraq addım atır. Yəni həqiqi bəndə olur. Yəni həqiqi əli şiəsi olur. Onu həqiqi əli şiəsi olmaq üçün gərək dinin ruhiyyəsini anlayasan. Çünki dində qəribə ziddiyyətli addımlar var. Peyğəmbər və imamların həyatında da, xüsusən Həzrət Əlidə də biz bunu görürük. Bir dəfə güzəşt yolunu tutur, bir dəfə cəza verir. Bir dəfə sülh eləyir, bir dəfə, məsəl üçün, İmam Həsən sülh eləyir, İmam Hüseyin qiyam eləyir. Nədir bunların altında? Niyə biri belə, biri elə eləyir? Deməli, o ruhiyyəni tutmaq lazımdır. Ki, əslində ruhiyyə nədir? Din bizdən nə istəyir? Və bunların hamısını başa düşəndən sonra insanın təəssübkeşlik hissi də aradan gedir. Tolerantlıq ruhiyyəsi insana hakim olur. Elə Əli əleyhissalamı biz görürük də. Gecələr belə gedib qapıları döyürdü ki, gəlin Əliyə kömək eləyin. Amma bir müddətdən sonra gedirdi, hakim dəstəyə, xilafətə kömək eləyirdi. Biz oradan insanlığı öyrənirik, möminliyi öyrənirik. Həzrət Əlidə obyektivliyi öyrənirik. Həzrət Əli əleyhissalamın həyatı bizim üçün belədir. Ona görə də şiə keçmişə qayıtmaqla keçmişi yaşamaq istəmir. Keçmişə qayıtmaqla gələcəyini yaxşı yaşamaq üçün məcburdur o dönəmlərə getsin. Ona görə ki, o dönəmlərin çox mühüm cəhəti var. Elə İmam Hüseynin Kərbalası. Bax, əyyam gələcək, əyyam Fatimiyə gələcək. Məsələn, Həzrət Əli əleyhissalamın şəhadəti gələcək. Həmin o dönəmlərin hadisəsi olacaq.
Kərbəla məhərrəmlik gələcək, deyəcəklər şiələr yenə getdi keçmişə. Bu nə məzhəbdir? Bu məzhəb keçmişlə ancaq dolanandılar. Elə ancaq ağlayırlar. Bir dəfə anamız Zəhranı öldürdü deyib ağlayırlar, bir dəfə atamız Əlini öldürdü ağlayırlar, bir dəfə atamız İmam Hüseyni öldürdü deyə ağlayırlar. Ancaq elə qayıtsınlar keçmişə. Hələ bunu əhl-i sünnət yox, bunu bu sekulyar düşüncəli insanlar, liberal düşüncəli insanlar deyəcəklər ki, yəni bu din özdə belə bir məzhəb, bu məzhəb ancaq bax belədir. Elə ki biz dindar olsa, onlar deyirlər ki, biz də məsələn şiə olsa belə olmalı. Amma belə olanda nə olur ki? Neyinir ki, şiə keçmişə qayıdıb neyinir? Keçmişdən ibrət götürür. Keçmişə baş vurmaqla gələcəyi daha yaxşı yaşamaq istəyir. Əgər keçmişə getmək pis idisə, onda Allah niyə keçmişdəkilərin bütün qissələrini bizə nəql edir? Bir dənə kitab göndərib, özdə səhifəsi də təqribən bu qədər. Bu kitabda bilirsiniz nə qədər 25 dənə peyğəmbərin adını çəkib. Və o peyğəmbərlərin əksəriyyətinin başına gələn hadisələri danışıb. Niyə ilahi? Bizi niyə keçmiş aparırsan? Çünki sən insansan. Sən keçmişdəkindən ibrət götürməlisən. Allah keçmişdəkilərin bütün Bələnbaura kimi idi. Musanın dönəmində mömin bir insan idi. Amma bir pis işlər gördü. Allah onun pis işlərini bizə başa salır Quranda. Ki, ey bəndələrim, baxın, Bələnbaura belə oldu. Əvvəli belə idi, sonra belə oldu. Niyə? Allahın işi gücü yoxdur, gəlsin bizə keçmişdəkilərin nəuzubillah qeybətini eləsin? Yox, Allah bizim üçün eləyir onları. Çünki biz buna möhtacıq. Çünki keçmişdəkilərdən ibrət almalıyıq. Təkcə nəzəriyyə ilə olmur. Yaxşı? Ona görə də şiə keçmişlə yaşamır. Keçmişdən sadəcə ibrət alır. Keçmişdən baxır, dini tanıyır. Dinin ruhiyyəsini ələ gətirir.